Oktyabrın 26-sında Horadiz Cəbrayıl Zəngilan-Ağbənd avtomobil yolunun Zəngəzur dəhlizinin təməli qoyulub. Qalatya və Qafqaz Info istinadla xəbər verir ki, Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan əvvəlcə Əhmədbəyli Füzuşsa avtomobil yolunda kinti işlərinin gedişi ilə tanış olublar. Sonra dövlət başçıları Horadiz Cəbrayıl Zəngilan-Ağbənd avtomobil yolunun Zəngəzur dəhlizinin təməlini qoyublar. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov görülən işlər barədə dövlət başçılarına məlumat verib. Bakıda iki qadının çantasından oğurluq edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Nizami rayonu ərazisində iki qadının çantasından və cibindən mobil telefonlarını oğurlanıb. Nizami rayon polis idarəsi 24-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş saxlanıb. Faktla bağlı araşdırma aparılır.